Bile bile ölüme teslim oldu. Düşünmürdüm neyse olar ona. Allah hiç kime anasızlığı yaşatmasın. Bəs siz ona necə dediniz xəstə olduğunu? Demədim. Mən heç vaxt fikirləşməzdim. Böyük bacılar qala-qala evin ən balaca bacısı ölər. Bunları mən çəkə biləcək bu gücdə olmaq üçün səbri bilsin. Mənim atam dözmədi. Sizinlə üz-üzədir. Dözə bilmərəm. Mən onu görə bilərəm, yaxın. Yəni, həyat deyilə bir möcüz ola bilər. Keçdik, mən də o yanına qalacaq. O üzə də, bu üzə də yaxşı baxın.